Salam, hörmətli izləyicilər, xoş gördük sizi. Bugünkü qonağımız Respublika Endokrinoloji Mərkəzinin həkimi, Diabet Liqasının sədri Yeganə xanım Sultanovadır. Yeganə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Yeganə xanım, biz elə ərəfədə görüşürük ki, 14 noyabr Beynəlxalq Diabet günüdür. Bəli. Bu barədə ümumiyyətlə sizin fikirlərinizi öyrənək. Öncəliklə 14 noyabr Beynəlxalq Diabet günü nə deməkdir? Yəni Azərbaycan üçün nədir? Əvvəla icazənizlə mən sizin kanalınızı təbrik edeyim və sizin izləyicilərinizi də salamlayım. Təşəkkür ederim. İşiniz uğurlu olsun, daha davamlı olsun və maraqlı layihələr üzərində işləyəsiniz. 14 həqiqətən bu noyabr ayı gözəl bayramlarla zəngindir. Biz bu bayramları keçirdik. Qələbə bayramımızı, Zəfər bayramımızı, bayraq günümüzü. Bu isə 14 noyabr Ümumdünya Diabet günüdür və bu qlobal bir bayramdır. Diabetologiya aləmində çox tanınmış bir bayramdır. Bu 1991-ci ildən Ümumdünya Səhiyyə Təşkilatı və Beynəlxalq Diabet Federasiyası tərəfindən təsdiq olunubdur, tətbiq olunubdur və 2007-ci ildə BMT bunu öz günü kimi də qəbul edib və BMT günü qəbul edəndə artıq onun rəmzi olaraq mavi dairə, özümlə də gətirmişəm, belə bir mavi dairəni özünə rəmz götürüb. Yəni bu mavi səma altında bütün diabetli insanların, bütün diabetlə məşğul olan alimlərin, həkimlərin, bütün insanların birgə birləşib bu problemi həll etmələrinə həsr olunubdur. İcazənizlə də fürsətdən istifadə edərək mavi dairəni sizə simvolik olaraq bağışlayım. Bəli, bunu taxın və verilişimizdə də bu barədə danışmağı unutmayın. Həqiqətən bu böyük bir qlobal bir problemdir. Siz soruşdunuz, niyə məhz 14 noyabr tarixi? Ona görə ki, bu tarixdə böyük bir alim həyata gəlib, anadan olub. O alim ki, diabetli insanların həyatını iki hissəyə bölüb. O kəşf olunan insulindən əvvəlki və kəşf olunan insulindən sonra. Həqiqətən bu insulini kəşf etmiş Friedrich Banting, Kanadalı alimin və onun tələbəsi olan Bestin köməkliyi ilə, kəşfi ilə insulin ixtira olub ki, bu insanlara yaşamaq üçün böyük həyat verib. Ona qədər bütün insanlar, tip 1 şəkərli diabetli insanlar məhz şəkərli diabet diaqnozundan məhv olurdular, vəfat edirdilər, ölürdülər. Və ilk dəfə onlar insulini kəşf etdilər. Thomson adlı bir gənc uşağa vurmaqla onun həyat verdilər və beləliklə Tibdə inqilab yaratdı. Bəli, tibdə inqilab. Azərbaycanda diabetdən əziyyət çəkən insanların statistikası bəllidir yəqin. Bəli, mən dəqiq olmaq üçün onu deyəcəm, belə rəqəmə baxıb deyəcəm. Ümumilikdə 300 min də deyə bilərik, amma ilin əvvəlində 287.436 şəkərli diabetdən, deməli 29.733 nəfər tip 1 şəkərli diabetdən, yəni o bayaq dediyim kimi ancaq insulin hesabına yaşayan, yəni həyatı vacib olan insulin onlar üçün insanlardır və digər hissəsi isə 257.703 nəfər isə tip 2 şəkərli diabetlə xəstədir. Bəli, 1849 nəfər isə tip 1 şəkərli diabetlə xəstə uşaqdır. Yəni 18 yaş qədər uşaqlar. Yeganə xanım, bu xəstəlik cavanlaşıb dediyiniz qədər uşaqlarda, yəni statistika nəyə göstərir? Artım, yəni müşahidə olunur. Bunun əsası varmı? Mən belə deyərdim, şəkərli diabetlə aşkarlanma daha çoxalıb. Yəni, ümumiyyətlə, bütün dünyada sürətlə artım var. Təsəvvür eləyin ki, haradasa bir il öncə 464 milyon
şəkərli diabetli xəstə insan var idi. Bu illəri artıq 537 milyon şəkərli diabetli insan qeyd olunur bütün dünya üzrə. Və əfsuslar ki, qeyd olunur ki, qlobal statistikaya görə 50%-ə qədər insan öz xəstəliyi haqqında məlumatsızdır. Bu da özünü əlbəttə bizim respublikamızda da özünü əks etdirir və bu artım ümumiyyətlə mümkündür, var və gözləniləndir. Yəni, tibbi araşdırmalar yəqin ki, aparılır. Bu araşdırmalar nə deyir? Nəyə görə diabet bu qədər artım sürət templə artır? Bunun əsasları, səbəbləri məlumdurmu, yoxsa? Bunun üzərində ümumiyyətlə bütün dünya çalışır, amma çox maraqlı məqamlar var. Genetik olaraq var elə bir şey, şəkərli diabet genetik olaraq təzə olunur. Bəli, var elə bir şey və Azərbaycan xalqının da genetikasında var, dünya xalqlarının, bir çox xalqlarının da genetikasında var. Amma çox qəribə bir statistik məlumat var. Bunu Ümumdünya Səhiyyə Təşkilatı və Beynəlxalq Diabet Federasiyası deyir. Deməli, 70%-ə qədər ikinci tip şəkərli diabetin qarşısını almaq olar. Necə? Düzgün həyat tərzi, fiziki aktivlik, düzgün qidalanma. Siz maariflənmədən qeyd etdiniz. Yəni ki, əhalinin maariflənməsi hansı yerdədir Azərbaycanda? Ümumiyyətlə, öz xəstəliyin haqqında məlumat olan, yəni artıq diabet xəstəliyini özündə aşkar edən insan hansı həyat tərzini seçməlidir? Çox yaxşı sualdır. Bilirsiniz, mən əgər dedim ki, ikinci tip şəkərli diabet 70%-ə qədər bu xəstəliyin qarşısını alır. Deməli, həqiqətən bu mümkündür. Nə zaman? Düzgün qidalanma və bizim qəbulumuzda olan insanlara, mən həkiməm və onlara da birinci müalicə kimi düzgün qidalanmanı izah edirəm. Düzgün qidalanma, fiziki aktiv olmaq, bütün bunlar əlbəttə çox mühüm şərtlərdir. Tütündən, alkoqoldan istifadə olunmaması, bunlar çox vacib məsələlərdir və bunun da maarifləndirilməsi üçün mən həm də Azərbaycan Diabet Liqasının sədriyəm və bizim təşkilat, qeyri-hökumət təşkilatı olaraq bunun üzərində çox çalışır. Bizim böyük layihələrimiz var bununla bağlı. Çox vacibdir ki, skrininq aparılsın. İndi mən onu da deyim ki, diabet günü hər il bir şüar altında keçirilir. Bu ilin şüarı da məhz onunla bağlıdır ki, tip diabetin müalicəsi əlçatan olmalıdır. İndi yox, bəs nə vaxt? Bax, bu şüar altında bu il biz 14 noyabr qeyd edirik. Tamamilə doğrudur. Təlimlər də, diabet məktəbləri var. Təlimlər də əlçatan olmalıdır. İnsanlar maarifləndirilməlidir. Diabeti erkən aşkarlamaq lazımdır və onun müalicəsini də erkən etmək lazımdır. Əgər biz bunların hamısını edəriksə, onda diabet qorxulu olmaz. Diabet nə ilə qorxuludur? Diabet öz fəsadları ilə qorxuludur. Yəni, diabet olan insan da öz sağlamlığını mühafizə edə bilər, saxlaya bilər. Yəni, onun üçün müəyyən şərt lazımdır. Şəkərin sağlam insanda olduğu o interval arasında saxlamaqla. Əgər biz bunu əldə edə biləriksə, diabetin fəsadları qorxulu olmayacaq. Yəni, fəsadları çox gec üzə çıxar. Yəni xanım, doktor deyim, yəni bizim xalqımız belə bir xalqdır ki, müayinəyə getmək istəyir. Yəni ən son mərhələdə həkimə müraciət edir. Mən hansı halda bilərəm ki, məndə şəkərdir? Gəlin belə danışaq. Klassik əlamətləri var. Mən indi bu dəqiqə onu deyəcəm. Amma bununla başqa hər bir sivil insan ildə bir dəfə, indi belə söz də var, check-up, hər il özünü bütün müayinələrdən keçirtməlidir və o müayinələrin içərisində mütləq qanda şəkərin miqdarının ölçülməsi də olmalıdır. Amma əlamətlərə gəldikdə isə, əlamətlər nədir? Tez-tez sidiyə getmək, xüsusilə gecə enurezləri olur. Çoxlu miqdarda maye qəbul eləmək, yorğunluq, halsızlıq. Yəni suya ehtiyac duyur.
Bəli, orada susuzluq əmələ gəlir. Ondan başqa ola bilər çibanlar olsun, yaralar əmələ gəlsin, yara geyik sağalsın, qaşınma müşahidə edilsin. Bütün bunlar kompleks şəkildə şəkərli diabetin əlamətləridir. Lakin bu əlamətlərdən başqa ümumiyyətlə məsləhət görülür ki, hər bir insan ildə bir dəfə ətraflı müayinə olunanda mütləq qanda şəkərin miqdarını ölçsün. Ona görə ki, mən dedim, 50%-ə qədər insan şəkərli diabet və xəstə olduğundan məlumatsızdır. Ona görə mən deyirəm ki, skrininq aparılması çox vacibdir. Skrininq nədir? Deməli, 2014-cü ildə Azərbaycan Diabet Liqası böyük bir layihə həyata keçirdi. Müxtəlif böyük müəssisələrdə səhər tezdən gedərək ora biz bütün o müəssisədə işləyənləri müayinədən keçirdi. Hardasa 1000 nəfərdən çox insan müayinə olundu. Skrininq vaxtı bizim bir sorğu vərəqimiz olur. O sorğu vərəqi götürülür, təzyiq yox, arterial təzyiq yoxlanılır, qanda şəkərin miqdarı ac qarına yoxlanılır. Boy çəki, çünki abdominal piylənmə əmələ gəlirsə, bu artıq bunun özü də risk qrupuna daxildir və o sorğuda aparılan suallar da artıq risk qrupuna daxil olub-olmadığını müəyyənləşdirir. Və biz 1000 nəfərdən çox insan arasında 239 nəfər şəkərli diabet tip 2 insan aşkarladıq. Bu, onların özlərindən xəbəri yox idi ki, bunlar şəkərli diabetlə... Bəli, indi əlamət necə? Yorğunluq, susuzluq, belə deyir, eyb yox, keçib gedər. Bizdə belə daxil deyirlər, keçib gedər. Amma əslində bu artıq əlamət idi və biz onu müayinə elədikdə aşkarladı. Özü biz elə bir yerlərdə yoxladıq ki, savadlı insanlar var idi orada. Yəni, ictimai televiziya, Azərsel, nəşriyyat, belə yerlərdə yoxlanmışıq. Yəni, 1000 nəfərə qədər savadlı insanlar arasında biz görürsünüz 239 nəfər şəkərli diabetlə və nə qədər piylənməsi olan insan aşkarladıq. Bu da metabolik pozğunluqdur, bu da gətirib çıxardır şəkərli diabetə. Və belə ona görə skrininq çox vacib bir məsələdir. Bu respublikamızda bunu aparmaq mütləq lazımdır. Bu ilkin müayinədən sonra bəlli olanda ki, insanda diabet var və o sonraki həyat tərzini diabet xəstəliyinə uyğun olaraq qurursa, bu proses sonra insulinə gətirib çıxardmaq faizi nə qədər olur? Çox maraqlı suallar verirsiniz. Deməli, belədir. Biz orada aşkar elədiyimiz insanları dərhal tibb müəssisəsinə yönəltdik, Respublika Endokrinoloji Mərkəzə. Harada ki, mən endokrinoloq həkim kimi işləyirəm. Orada artıq daha dəqiq müayinələr olunurdu. Glukozlaşmış hemoqlobin, glukoza tolerantlıq testi, yəni daha dəqiq müayinə aparmaq. Çünki bizdə skrininq idi, yəni kütlə arasında aparılan müayinə idi. İlkin müayinə idi. Bəli, biz bunu Park Bulvar Molda da eləmişik adi insanlar arasında. Yəni, hər zaman 14 noyabr ərəfəsində xüsusilə bunu aparır, davam eləyirik. Bəli, və bu zaman aşkarladığımızı tibb müəssisəsinə göndərir və tibb müəssisəsində artıq ixtisas həkimləri bu diaqnozu təsdiqləyir, onunla iş aparır, onu təlim dərsləri var, xüsusi təlim dərsləri bizim YouTube kanalda da bu özünü göstərir. Yəni, açıb baxa bilərlər. Orada təlim dərsləri keçir. Buna müalicə həkimi həm onu müalicə eləyib, həm də təlim keçə bilməz. Ona görə bunun ayrıca bir vaxt ayrılır buna. Sonra dərmanlarını təyin edir və yola salır. Tip 1 şəkərli diabetlə tip 2 arasında fərqi deyim. Onda biləcəksiniz ki, insulindən kim tələblidir? Tip 1 şəkərli diabetlərdir. Əsasən bu gənc yaşlarında olur. Ola bilər gənc yaşlarında modiforma deyirlər, tip 2 də aşkarlanır. Çox nadir hallarda olur o. Amma tip 1 şəkərli diabetlə xəstə olan uşaqlar, gənclər, onlar tam insulindən asılı olan formadır. Çünki orada insan orqanizmində artıq insulin ifraz olunmur və ona görə də onlar kənardan insulin yeritməklə, bazis, bolus insulinləri yeritməklə imitasiya eləyirlər sağlam orqanizmdə insulinin ifrazını. Bu
bir dəfəlik tip 1 şəkərli diabetlər insulindən asılıdır. Tip 2 şəkərli diabetlər insulindən asılı olmayan formadır. Nə üçün? Çünki onların özlərinin insulini ifraz olunur. Sadəcə orada iki problem ola bilər. İkisi bir yerdə də ola bilər, ayrı-ayrılıqda da ola bilər. Ya insulin var, amma hüceyrələr onu tanımır. Buna tibbi dildə rezistentlik deyilir. Və yaxud da insulin sekresiyası kifayət qədər deyil. Kəmiyyət və keyfiyyət pozğunluğu hər ikisi də bir yerdə ola bilər. Belə halda təbii ki, buna uyğun həb dərmanlar qəbul olunur. Şəkər salıcı həblərdən istifadə olunur. İnsulin çox nadir hallarda onlarda istifadə olunmalıdır. O zaman ki, cərrahi əməliyyat gözlənilir. Çünki insulin həm də anabolikdir. Və yaxud da hər hansı bir həyatının bir məqamda infeksiya zamanı ola bilər. Bundan istifadə olunsun. Amma onun bir şey də var ki, uzun müddət insulin sekresiyası olduqda, xüsusilə əgər düzgün aparılmadıqda, insulin sekresiyası get-gedə aşağı düşür və elə bir həddə çata bilər ki, bəli, orada artıq insulindən istifadə olunsun. Yəni, ikinci tip şəkərli diabetlərdə də bəzi hallarda insulin təyin edilir. Yəni, xanım, biz indi dərmanlardan danışdınız siz. Yəni, qeydə alınan diabet şəkərli xəstələrin dövlət təminatı var, dərmanla təchiz olunurlar. Ümumiyyətlə, dərman təchizatı Azərbaycanda hansı səviyyədədir, onu sorur. Yəni, dərman çatışırmı, dərmanın tərkibi xəstəliyin mərhələlərinə cavab verə bilirmi? Ümumiyyətlə, yeni texnologiyalar var dərman tibb sahəsində. Bu sahədə istəyirəm fikirlərinizi bizimlə bölüşəsiniz. Deməli, belədir məsələ. Mən doğrudan da fəxr edirəm. Mən çox sevinirəm ki, Azərbaycanda ancaq yüksək keyfiyyətli insulinlərdən istifadə olunur. Yəni, bu doğrudan da fəxr edici məqamdır. Respublika Endokrinoloji Mərkəzinin özündə 1150 nəfər uşaq qeydiyyatdadır. Bunlar tam yüksək keyfiyyətli insulinlərlə təmin olunmaqdan başqa, bunları dövlət tərəfindən 90 nəfərdən çox uşaq pompadan istifadə edir. Onu da başa salaram, nə deməkdir? Və ondan da başqa onlar özünə nəzarət vasitələri ilə təmin olunur. Bu, balaca miqdarda insanları əhatə edir. Bunlar yüksək, tam necə olar, təminatdadılar Respublika Endokrinoloji Mərkəzdə. Amma bizim bütün regionlarda, bütün səhiyyə əhatə edən sahələrdə şəkərli diabet xəstə insanlar insulindən və həblə təmin edilirlər. Ola bilər, mən indi həm də qeyri-hökumət təşkilatının rəhbəriyəm, ola bilər bəzən şikayətlər olur ki, çatmadı, az oldu, amma heç kəs deyə bilməz ki, təmin edilmədi. Və bu nəyin hesabınadır? 2005-ci ildə dövlət proqramı tətbiq edilməyə başladı. Hardasa 2003-də başlanıldı bu proses. Mən özüm də həm də həmin işçi qrupa, Milli Məclis tərəfində həmin işçi qrupa daxil idim. Bu başladı hardasa 2003-cü ildə, 2004-cü ildə hörmətli prezidentimiz tərəfindən, cənab İlham Əliyev tərəfindən fərman imzalandı və bununla bağlı həmin dövlət proqramı yaradıldı. Bu dövlət proqramı artıq təminata başlayanda şəkərli diabetlə xəstə olan insanların həyatı yenə də o dediyim kimi iki hissəyə bölündü. Bu proqramdan əvvəlki və sonraki. Bu proqram artıq tətbiq olunmağa başlayandan həqiqətən şəkərli diabet xəstə olan insanların həyatında böyük dönüş baş verdi. Yəni xanım, əməliyyatla diabeti aradan qaldırmaq kimi bir fikirlər var. Yəni, təsdiq eləyirlər. Bu nə dərəcədə mümkündür? Bəli, belə bir tədbiq var. Onun haqqında mən sizə izah eləyəcəm. Amma bir nüansa burada toxunmaq istərdim. Əfsuslar olsun. Bizim televizyonda, bizim radioda hərdən çox yanlış bir reklamlar gedir. Çox yanlış. Siz yəqin ki, görmüşsünüz, orada yazılır ki, bu filan yerdən cərrah gəlib,
və cərrahi yolla şəkərli diabet sağaldı. Eşitmirsiniz yəqin ki, belə şeylər. Bəli. Həqiqətdə bu belə deyil. Çox şişman insanları mədə balacalaşdırma əməliyyatı aparılır. Bəli. Təbii ki, qidanı az eləyən insanda çəki azalır və bunun nəticəsində diabet nizamlı bir vəziyyət alır. İndi siz onu adama bir stəkan şərbət su versəniz, şəkər qalxacaq. Sadəcə olaraq bunun sirri ondadır ki, piylənməsi olan insan arıqlamalıdır. Və bu metod cərrahi əməliyyat bunu etməyə kömək edir. Vəssalam. Yəni mədə keçirmə əməliyyatı ilə əslində diabet xəstəliyi aradan qaldırılmır. Yox, burada sadəcə olaraq piylənməsi, yəni sən iradəli insan olaraq öz piylənməni aradan götürsən, pəhrizlə, idmanla sən həmin effekti əldə edə bilərsən. Yəni sonraki həyatında əməliyyat olunan insan sonraki həyatında diabetini normal şəkildə davam elətdirir. Yəni normal həyat tərzi ilə o diabeti normalda saxlaya bilər. Bəli, söhbət elə bundan gedir. Yəni onu əməliyyatsız da eləyə bilərdi. Bəli. İradəsi olsaydı, yəni əməliyyatla şəkəri aradan qaldırıram deyə bir şey yox. Bəli, iradəsi olsaydı, biraz qidalanmasını düzgün apara bilsəydi və ümumiyyətlə idmanla məşğul kəkini azaltsaydı, həmin effekt əldə edilə bilərdi. Amma olur, elə bir vəziyyət olur ki, bunlar 4-cü dərəcədən belə böyük, belə şişmanlıq olur, piylənmə olur, onunla bacara bilmir özü ilə. Yəni belə hallarda əlbəttə ki, əməliyyatın çox lazımlı bir yeri var, lazımdır, düzgün olar onu etmək. Nigar xanım, söhbətimizin sonunda bir-iki suallar verim sizə. Bu apteklərdə bəzən yəni narazılıqlar gəlir bizə də. Apteklərdə diabet şəkərli xəstələrə verilən dərmanlar görsənir. Hansı ki, onlar təyinatla verilməlidir xəstələrə, amma apteklərdə satılır. Bu məsələ... Gözəl xanım, əslində mən belə bir şeylə üzləşməmişəm. Şəxsən biz araşdırmada aparmışıq. Bizə hər zaman narahat olanda suallar verirlər, başqa problemlər var, lazım olsa problemləri mən deyərəm. Amma məhz bu problemlə mən üzləşməmişəm ki, hansısa tibb müəssisəsi versin onu aptekdə. Yox, bu ola bilər, bilirsiniz, siz nadir hallarda rastlaşa bilərsiniz o adamın aptekdə onunla ki, yəni dərman, verilən dərman satılır. O da yenə də aptekdə işləyənlərin günahıdır ki, o dərmanı qəbul edirlər. Bəzən insulini normadan artıq təyin elədikləri pasiyentlər var və o pasiyentlər ekonomiya eləyirlər, ya vururlar, yığılır o insulinlər qalır onun soyuducusunda. Və satılır sonra. Bəli, aparır, verir aptekə. Məsələn, bizim Azərbaycan Diabet Liqasının belə bir şəbəkəsi var. Ola bilər ki, məsələn, poliklinikada verilən insulin bu vurmur, bu başqa növ insulin vurur, barter eləyə bilər. Bizim o şəbəkədə qoyur ki, mənim məsələn bu növ insulinim var, mən onu barter dəyişərdim bu növ insulinə. Onlar öz aralarında dəyişdirirlər, götürürlər. Kimdəsə artıq olur, verir, bağışlayır. Kimdəsə nəsə çatışmır, xahiş eləyir ki, onlar siz mənə verəsiniz, mən sonra sizə verərəm. Elə şeylər olur. Amma aptekə verilməsi, aptekdə satılması əlbəttə bu cinayətdir. Bu düzgün hal deyil. Biz artıq 2 ilə yaxındakı COVID-19 pandemiyası ilə yaşayırıq. Bu dövrdə diabetli xəstələrlə COVID-19-u üz-üzə qoyaq. Bilirsiniz, deməli, Azərbaycan Diabet Liqası Beynəlxalq Diabet Federasiyasının üzvüdür. Bu xəstəlik başlayan andan Beynəlxalq Diabet Federasiyası tövsiyələr verir. Çox səviyyədə, yüksək səviyyədə Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri ilə uyğun. Bu tövsiyələri biz tərcümə edib, ingilis dilində, əfsuslar olsun ki, orada Azərbaycan dilində yoxdur, tərcümə edib bütün pasiyentlərimizə paylamışıq. Burada əsas göstərici, əsas nə idi? Tövsiyələrin əsası qısa formada deyim. Bu ondan ibarət idi ki, şəkərli diabetlə xəstə insanlar
istənilən infeksiya zamanı onların glikemiyası artır. Yəni qanda şəkərlərin səviyyəsi yüksəlir. Və buna görə də mütləq öz dərmanlarının dozalarını bir qədər artırmalıdırlar. Şəkərlərini, yəni glikemiyalarını tez-tez yoxlamalıdırlar. Bu əsas tövsiyələrdən biri idi. Təbii ki, COVID-lə qorunmaq haqqında məlumatlar paylanılırdı. Ondan necə qorunmalısan, vaksinasiya olunmalısan. Bu çox mühüm bir məsələlərdir. Vaksinasiya çox vacibdir. Yəni demək olmaz ki, vaksinasiyadan insan xəstələnmir. Olur. Şəxsən mənim özüm də 2 vaksinasiya olmuşdum, amma xəstələndim, amma necə keçirtdim? Adici, sadə, yüngül formada qrip kimi. Yəni bunların hamısı tövsiyələr elə belə deyil, verilir. Və xəstəlik zamanı əlbəttə ki, COVID-lə xəstələnəndə əgər orada meyillik olubsa, o dərhal özünü üzə çıxır. İndi bizdə COVID-lə xəstələnib sağalmış insanlar gəlirlər ki, məndə şəkərli diabet aşkar olunubdur. Bu nə üçündür? Bu ona görə ki, mən sizə deyirəm, 50% özünün diabet olduğunu bilmir və o xəstəlik zamanı bu çox zaman üzə çıxır. Və onu da deyim ki, qayıtlanatlarda deksametazon da məsləhət görülmüşdü, müalicə sxemində var və bəzi adamlara sağlam adam olaraq da verilib deksametazon. O da qanda şəkər miqdarının yüksəlməsini üzə çıxardır. Və ümumiyyətlə COVID xəstəliyindən birinci növbədə qorunmaq lazımdır. Əgər xəstələnmişsinizsə, qorxmaq lazım deyil. Təcili onun üzərinə düşmək lazımdır. Onu aşkarlayıb və dərhal lazımdırsa xəstəxanaya, əgər yüngül gedirsə, həkimlə məsləhəti evdə onu sağaltmaq mümkündür. Şəkərli diabet insanla yəni ki, bərabər gedən, bəli, onun həyat tərzinə uyğunlaşan bir xəstəlikdir. Bəli. Son olaraq xəstələrimizə nə tövsiyə edirsiniz? Əziz həmvətənlərim, sağlamlığı qorumaq olduqca vacibdir. Çox mühüm bir məsələdir. Və normal sivil ölkələrdə hər kəs özünə hörmət edərək illə heç olmasa bir dəfə bütün müayinələrdən keçir. Və o müayinələrin içində mütləq şəkərli diabeti aşkarlaya biləcək acqarına qlukozanın səviyyəsi müəyyən olunmalıdır. Əgər risk qrupuna daxilsinizsə, mütləq qlukoza tolerantlıq testi yoxlanmalıdır, qlukozlaşmış hemoqlobin və əgər şəkərli diabetin tipini müəyyən etmək lazım gələrsə, C-peptid kimi müayinələri aparmaq çox mühüm və vacibdir. Can sağlığı arzu edirəm. Çox sağ olun, məni bu verilişə dəvət etdiyinizə görə. Çox maraqlı söhbətə görə insanlarımızı maarifləndirdiniz. Sağ olun, hörmətli izləyicilər. Gələn görüşlərə qədər Allah dövlətimizi qorusun.